Kərimdə Allah təala buyurur ki: "Və in ta'uddu ni'matallah la tuhsuha." İstəsəz mənim nemətlərimi sayasız, saya bəli, qurtara bilməzsiniz. Yəni tükənən deyil mənim nemətlərim. Və Hazreti Musa xitab elədi: "İlahi və Rəbbi, axı bir halda ki sənin nemətlərin tükənməzdir, mən bu nemətlərin şükrünü necə ödəyim? Nə buna ömrüm vəfa eləyər, nə buna vaxt çatar, zaman çatar, o qədər saysız hesabsız sənin ilahi nemətlərin var." Deyir, xitab elədi Allahu Teal Həzrəti Musa əleyhissalama ki, sən bu nemətlərin mənim tərəfimdən sənə verilməsini xatırla, bu elə bütün nemətlərin şükrünü ödəmək deməkdir. Yəni sən bil ki, bu nemətləri mən sənə lütf eləmişəm, mən sənə vermişəm və elə bil ki, bütün nemətlərin sən şükrünü ödəmişsin. Yəni həqiqətən də baxanda insanın ömrü ona vəfa eləmir. Yəni ömür müddəti çox qısadır, amma Allahın verdiyi nemətlər çoxdur və onun şükrünü biz necə ödəyək? Hər bir nemətin biz bunu iqrar edirik, şükür edirik. Lakin bu nemətlərin Allah Taala tərəfindən verilməsini, yəni biz bilsək ki, bunu bizə Allah verir. Adicə bir çörək yeyirik məsələn. İnsanlar var ki, məsələn, ona adi baxır, amma biz əgər Sədi ədəbiyyatına müraciət etsək, Sədi Şiraziyə, onun tərcüməsi var. Sədi deyir ki, sənə bir parça çörək vermək üçün çərxi fələk çalışır, ay, günəş göydə buludlarla külək. Hamı səndən ötürü fərmanda itaətdədirlər. Sən də daim olasan Xaliqə fərmanda gərək. Deyirsən, ey bəşər, ey insan, sən bir parça çörək yəsən deyə Allah Taala sənin üçün çalışdırır ayı da, günəşi də, gecəni də, gündüzü də, küləyi də, bulu da, yağışı da, torpağı da. Ta bunların birini əgər biz çıxartsaq, harmoniya pozulur. Ardıcıllıq pozulur. Məsələn, küləyi çıxartsaq insan çörəyi yeyə bilmir. Çünki bulud gəlmir. Buludu götürsək yenə də yağış olmur. Yəni bunlar bir-birinə zəncirvari surətdə bağlıdır. Bəli. Ona görə hətta bir tikə çörəyin də necə ki o çörəyi kəsəndə məsələn bismillah deyirik. Çörəyi yemək yeyib qutarandan sonra elhamdülillah deyirik. Yəni bunun da şükrünü ödəmək lazımdır ki, bəli Allahu Teala bunları bizim üçün çalışdırır ki biz insanlar qidalana bilək.